Bu ifadənin qiymətini tapmalıyam. Təbii ki, bunu ortaq məxrəcə gətirib misalımı daha da mürəkkəbləşdirməyəcəm. Görürəm ki, 30 5 vurulsun 6-dır. 42 6 vurulsun 7-dir. 56 7 vurulsun 8-dir. 72-də 8 vurulsun 9-dur. Buradan ağlıma bir şey gəlir ki, mən bu 30-da 1-i 5-də 1 çıxılsın 6-da 1 olaraq yaza bilərəm. Həqiqətən də bunu yenidən ortaq məxrəcə gətirib hesablamağa çalışsaq, cavabı 30-da 1 alacağıq. Eynilə bunu da 6 və 7-nin hasilidir. 42-də 1-i 6-da 1 çıxılsın 7-də 1 olaraq yazacağam. Eynilə 56-da 1-i də 7-də 1 çıxılsın 8-də 1 olaraq yazacağam. 72-də 1-i də 8-də 1 çıxılsın 9-da 1 olaraq yazacağam. Gördüyüm kimi buradan mənfi 6-da 1 və müsbət 6-da 1 gedir. Mənfi 7-də 1, müsbət 7-də 1 gedir. Mənfi 8-də 1 ilə müsbət 8-də 1 də gedir. Burada cavab olaraq qalır 5-də 1 və çıxılsın 9-da 1. İndi bunu ortaq məxrəcə gətirsəm, ortaq məxrəc 45 olacaq. 45-i 5-ə bölsəm 9, 45-i 9-a bölsəm 5. 9 vur 1, çıxılsın 5 vurulsun 1. O da bərabərdir. 45-də 9-dan 5 çıxsam